Koronavirus pandemiyasına baxmayaraq, ötən il sözsüz ki, hər bir Azərbaycanlı üçün unudulmayacaq zəfər ili kimi tarixə həkk olundu. Azərbaycan 44 gün davam edən haqq davasında öz tarixi torpaqlarını, Qarabağı düşmən işğalından azad etdi. Əlbəttə ki, bu sevinci bizlərə yaşadan rəşadətli ordumuzun cəsur əskərləri oldu. Şəhid olsalar da, yaralansalar da onlar son ana kimi düşmənlə mərdcəsinə vuruşdular. Təbii ki, hər bir Azərbaycanlı könüllü olaraq vətənin harayına getmək üçün can atırdı. Hətta bəziləri cəbhəyə getmək üçün bir neçə dəfə müraciət belə edirdi. İki sahil belə könüllərdən biri. Üçüncü müraciətindən sonra cəbhəyə yollanan Zaqatala rayon sakini Şahin Səfərovun döyüş yolunu təqdim edir. Hər saniyən, hər dəqiqəmdə ölümdür. Məsələn, burada olanda adam fikirləşir, səhər durub hansısa bir işi görəcəksən, amma orada durub səhər adam sağ qalmağa fikirləşir. Tovuzdan, Əliyev Əmrah dadı, oturub silahını təmizləyir o da. Məndən 3-4 metr elə bil ki, o yandaydı. O elə bil ki, yerində bir şəhid oldu. Həmin vaxtda bir dənə qolumu görürəm, bir dənə də buranı görürəm. Nəfəs kəsilir, maşının altında yatanda kəlmə işarəti gətirdim. Morfin vurdular. Bir dənə vurdular, dedim birini də vur. Uca gördüm bel tərəf birindən kəsmədi. Gördüm uca bel tərəfdən də qan axır. Hiss elədim ki, arxadan da dəyib, böyrümdən də dəyib. Gəldi bir həkim, tutdum, dedim buyur nə lazımdır? Dedim bu əlim işləyir mi? Barmaqlar işləyir. Üzüb olsa da, sübük üzüb olsa da. Əlim işləyir, bu əlim yerində olsun. Məndə də həyəcan basıb ki, əlimi kəsəcəklər. İstərsəməz sağ olsun həkimlər kəsməzdilər bəlkə də. Prosto insan özü belə fikirləşir. Məsəl üçün mənim düşüncəm onda olub ki, mən yataram. Mən ora çatırlar görürüm əlim işləmir, üzülüb də əlim. Ki qolum çiyindən kəsərlər də məsəl üçün özüm elə fikirləşirəm. ...1989-cu il sentyabr ayının 18-ində anda olmuşam. Məktəbi qutarandan sonra mən Rusiyada oldum biraz müddət. Ondan sonra gəlib kənd təsərrüfatla, ancaq tikintidir, kənd təsərrüfatdır, texnikadır, traktorzad işlədirdim belə. Müharibə başlayandan getmək istəyirdim düzü. Nə qalası olsa ki, könüllü, həm yaşım şey deyil idi, dedim çağıracaqlar, çağıracaqlar, gözlədim, çağırmadılar. Müraciət eləmişdim könüllü kimi. Uca üçüncü dəfə könüllü müraciət eləyəndə uca oktyabrın 23-ünə aparırlar. Sağ olsunlar, onda uca müraciətimi qəbul edədilər. Onda könüllü getdim. Könüllü yazdıranda evdən birinci etiraz elədilər. Hətta mənə pasportumu da götürdülər, vayinli biletimi də götürdülər ki, sənə icazə verməyir də getmə. Çağırsalar gedəcəksən, çağırmasalar könüllü istəmirik də yazılasan. Həm evin tək oğlu olduğum üçün istəmirlər, həm də iki övladın atasıyam da, həm evin tək oğluyam, iki övladın atasıyam. Mən dedim, bu qismətdirsə mənə ölüm, burada da olacaqdı ölüm. Dedim ki, qoy, gedim könüllü də. Onsa mənə yaşıdlarımı aparmırdılar, qoy, mən könüllü gedim, qismət nədir orada olsun, şəhidliyi də orada qismət olsun, ölümdürsə. Ya da başqa nədirsə qismət, qoy orada olsun, Allah özü bilən məsləhətdir. Sağ olsunlar, verdilər, dedilər, nə istəyirsən elə, gedirsən, get. Razılıq aldım, atadan da aldım, mamamdan da aldım, hətta uşaqlarımdan da aldım. Üzr istəyirəm, yoldaşımdan da razılıq alıb getmişəm ki, evin birinci növbədə razılığı lazımdır. Ki Allah rəhməsin, başıma bir iş gəlsə deməsinlər ki, biz razılıq verməmişdik, razılıqsız gəlsə. 23-ündə buradan getdim, Füzuliyə getdik. Füzulidə qaldıq biraz vaxt, oradan da istəyirdik yazılaq. Füzulidə bizim kənddən də uşaqlar var idi, Zaqdaldan da var idi, Ağcabədi toplama məntəqəsi idi. Birinci gün gedən gün gecəyə düşdük, tibb məntəqəsində qaldıq. Sonki gün oradan çıxdıq, 2 gün Füzulinin ərazisində qaldıq, alınmış torpaqlarda. 2 gün də orada qaldıqdan sonra getdik Xocavəndə. İç döyüş, belə deyək, müharibədə olduğu nə vaxt hansı ərazidə hiss elədim? Füzulinin ərazisinə çatanda hiss elədim, çünki başımızın üstündə o səs eşitirdik də o səs. Mən ümumiyyətcə 6 gün oldum döyüşdə, 6 gün qismət oldu mənə belə deyək. Füzuliyə çatanda hiss elədim ki, uca döyüşdəyik. Necə döyüşdəyik? Uca sən orada fərqi yoxdur, arxa cəbhə, ön cəbhə. Oradasansa sənin bir günün də, bir saatında ölümdür. Hər saniyən, hər dəqiqəndə ölümdür. Məsələn, burada olanda adam fikirləşir, səhər durub hansısa bir işi görəcəksən, amma orada durub səhər adam sağ qalmağa fikirləşir.
Çünki o atdığı şey hər an sənin yanına düşə bilər. Elə bir hissdəsən. Elə bir anız. Oradan da ucə 2 gün Füzulidə qalandan sonra getdik Xocavəndə. Xocavəndin hansı kəndiyi tam yadımda deyil, amma sırf döyüş bölgəsi idi ucə ora. Əlbəyaxı üzbəüz görməsək də kilometr məsafə oldu aramızda. Ucə hərbisə tam ora yerləşdi. Hərbisə yerləşmə məntəqəsi oldu ora. Orada da mən 3 gün qismət oldu qalmaq. 3-cü gündə ucə Şuşaya döyüşə mərmi yükləyib Şuşanın zirvəsi əmri gəlmişdi uşaqlara ki, mən də xahiş elədim, məni də aparın. Zirvəsi götürmə əmri gəlmişdi. Böyük zirvəsi 2800 nə qədərsə dəqiq yadda qalmayıb. O əmri gəldi uşaqlara ki, mən 120 min bata düşmüşdüm. Öz yeriyə mini atanda radio telefonçuydum mən. Mən də xahiş edim uşaqlara bu şeylə döyüşə məni də aparın. Dedilər ki, yaxşı aparacaq. Orada döyüş bölgə. Biz olduğumuz hərbi hissəyə də atırdılar, hər gün atırlar. Kilometr məsafə ilə olur, 200 metr məsafə ilə olur, düşür, amma təpəlik zonadır, tərə təpədir də. Ucu birini atmağa başlayarkən branjet kaskanı giyinib, bir dənə yer seçirdik, ya qayanın dalı, ya bir yer uzanırdıq da, ucu nə vaxt bunlar sakitləşəcək. Bizimkilər də atır, onlar da atır. Prosto onların qurduğu postlar elədir ki, Biz qabağa getdikcə biz özümüzə məkanı tam şey qura bilmirik, möhkəm. Onlar amma möhkəmləndirib qabağa gəliblər neçə illər əvvəl. İndi dala qayıtdıqca da hər qaydan ucu yerin məkanı dəqiq bilsək də toşqanı vura bilmirlər. Bilirdilər tam, amma ki, elə bil ki, yeraltı bazaları çox idi onların, yeraltı yerləşmələri çox idi onların. Olmuş yeraltı bazalarında yoxsa? Yox, olmuşam. Biz o Xocavənddə olduğumuz yerdə gördüm birini, yığıblar belə üst beton, üstü təkər, üstündə torpaqla örtmüşdülər. Bizim o boyda atmışdılar ki, ora. Topun da onların qırağında partlatmışdılar, bizim şeylə atıb vurmuşdular. Elə bil ki, O qədər onun böyrü başına düşmüşdü, üstünə də düşmüşdü. O oranı deşib keçə bilmirdi altına. Allah canını sağlasın, o elə ki, uşaqları şeylə, qrantla atıb öldürüblər məsələn orada. O boyda əziyyət çəkiblər ha uşaqlar orada. Bəs dediniz ki, Şuşa zirvəsini götürməyə. Orada necə oldu? Həmin vaxt yaralandı siz. O günü mən mərmi yükləyib ora çıxmalıydıq. Də güya. Ki, o gün əminin ora çıxmaqdır, mən də dəqiq hər şeyi bilmirəm ki, bilsən, hər şeyi də danışmıyor, döyüşə gedəcək, dedi, aparacaq səni. O günü mərmi yüklənməli idi, getdik mərmi yükləməli, dedi, mərmi biraz gecikib gələcək birazdan. Çıxdıq təpə vay, təpədə də ailə ilə bir kəlmə söhbət edib düşürük aşağı ki, tez bazar bir evi halını soruşaq düşək. Daha gəldik, biz yatdığımız yerdə 2 gündür yağış yağırdı, gecə tent tutmuşduq. O gündə ağaclar zat kəsib, istəyirdik naviz kimi bir şey düzəltmək, üstünü torpaqla zatla bağlayıq, gecə yağış olmasın, onsa torpağın üstünə yatırıq. Onu düzəldirdim mən. Onu düzəltən vaxtı xəbər gəldi ki, mərmi gəlib. Bizim uşaqlar dedilər ki, mərmi yükləməyə gedirik. Mən də gedirdim mərmi yükləməyə. Dedilər ki, şahın, buna sən yaxşısan, sən evin üstünü düzəlt, narahat olma, onsa da qismət olsa döyüşə çıxacaq. Yanımda da yaxşı qardaşımız var idi, Tovuzdan, Əliyev Əmraqdadır. O da silahını təmizləyirdi, ayaqlarını zadıyıb eləyib, oturub silahını təmizləyirdi o da. Məndən 3-4 metr elə bil ki, o yandaydı. Elə o anda səhər atım, 2 nəfər idi orada, olub böyrü başda uşaq, biz qaldığımız yerə yaxın 2 nəfər idi elə bil orada. Bunlar səhərdən atmışdılar birinci, atdılar, sonra kəsildi. Hava da istində branjet kaskamıza çıxarmışdıq uca, çünki bizimkilər də atmışdı, dedik vurublar onlar 100%. Çünki onlar biraz 4-5 dənə eyni toşqanın uca momentini vuran kimi onlar hər şeyi qoyub qaçırdılar da. Yəni ki, biz bildiyimiz elə idi. Mən gözümdən görməmişdim tam. Uca uşaqlar söhbət idi, bilirdim də tam o funksiyanı. Elə oldu, atmadılar. O vaxtda elə bil ki, bir dənə atdılar. Birincisini atdılar, düz o gəlib, elə qismətə düz ikimizin böyrünə düşdü. Çevrilib baxanda mən gördüm, mənim yanımda da, məsəl üçün, böyrümdə də olubmuş uşaqlar, yaralananlar. O kişi məndən bərabər 7 nəfər yaralandı. Bu, mən dediyim qardaş uşaq da şəhid oldu yerində. Əliyev Əmrah idadı. Allah yerini cənnətdə eləsin. Allah valideynlərə səbir versin. O, ailəli olduğunu, elə bəlkə mən az müddətdə oldum, bir-birimizdən ünsiyyət o boyda da qura bilməmişdik. Ailəli olduğunu mən sonradan bildim. Övladı da olubmuş bir dənə oğlu. Biri də bu yaxınlarda dünyaya gəlib, Allah ömür versin. O, elə bil ki, yerində bir şəhid oldu. O, elə bir andı ki də, o, belə açıqlamaq mümkündür. O andı, o ki, mərmi düşən vaxtı mən ayaq üstə idim. Ayaq üstə idim, hər yer qaraldı birdən-birə də, səs qulağında.
dodaqlarım elə bil ki yanır, sifətim isindi, üzüm isindi. Belə baxdım, gördüm oğlan həmin dediyim Əmra çevrilib yatıb yerə. Yaxına getmək istədim, gördüm çiyinim sallanıb qolunda, uca sallana gedir. Əlimi tutdum. Buradan da belə uca açılıb, belə çevrilib gördüm arxadan da səslər gəlir. Uca çığırdım özümdən bir ixtiyar, çığırdım, möhkəm çığırdım. Getdim Əmrahın yanına, gördüm şəhid olub da. Tam çox tərpətə bilmədim. Şəhid olub. Uca onlar atırdılar yenə də. Ha, mən gedib uca maşının altına uzandım. Biraz böyürdə maşın var idi. Maşının altına uzandım. Uşaqlar gəldilər, o vaxtı çatdılar. Gəldilər, getdilər Əmraha baxdılar birinci, Əmrahın yanına. Başını əl tutdular ki, ha, şəhid olub da bu. Ha, oğlan əllədim ki, mən buradayım. Əllədim, əlimi qaldırıb çığırdım maşının altına. Gəldi, dedi, sən də yaralanmısanmı? Dedi, mən get uşaqlara xəbərlə gəlsinlər. Yaralılar çoxdur köməyə burada. Uca hamının xəbəri var, prosto atırlar deyə. Onlar, bizim uşaqlar tam bilmir biz yaralanmışıq deyə. Onlar çünki mərmi yükləyirlər, yuxarıdırlar. Uşaqlar gəlib çatdılar, sağ olsunlar. Çıxardılar mənə maşının altına, dedilər çıx, dedim qoluma dəyməyin. Bir dənə qolumu görürəm, o həmin vaxtda bir dənə qolumu görürəm, bir dənə də buranı görürəm. Amma ki, nəfəs kəsilir, maşının altına yatanda kəlmə-i şəhadət gətirdim. Kəlmə-i şəhadət gətirəndən sonra insan sevinir biraz. İstər-istəməz məndən asılı olmadı, sevindim elə bil ki, nəyəsə sevindim. Allah azadı tapışırdım ailəmizədi. Bu gündə mən bu heç olmasa bu kəlmə-i şəhadət də qismət eləyibsənsə min şükür də bu günümə min şükür. Uşaqlar gəldi da çıxdıq maşının altından. Da uşaqlar dedim tutmayın, hamı mənə aparıb götürüb aparmaq istəyirdilər. Elə bil ki tibb məntəqəsi maşınları ilə. Dedim gəzə bilirəm, mən özüm gedirəm. Bunlar göndərdim ki bunlar atırlar da açıqda gəzməyin. Bir nəfər oğlan var idi. Oğlanı tam yadda qalmadı. Branjet kaskaydı. Üzü yadda qalmadı ki, o uşaq kim idi? Məndən qolumdan tutdu. Axıra kimi getdi mənə tibb məntəqəsinin maşını olan yerə kimi. O qardaş da görmək istəyirdim. Prost görə bilmədim. O gələndən sonra, onlar gələndən sonra ki, o kim idi deyə. Yəni tibb məntəqəsinin maşını gözlədik orada. Gördüm bu aşağıdan qayıdı belə bir ki, aşağıdakı bizim olan yerdə yaralıları götürüb gəlib. Orada da ayağından yaralanlar var idi. Mənim elə bir qaxdan Zema deyən oğlan var idi. İlkin. Bu elə bir ki, bu da yaralanmışdı. Mənim yanımda olub o da. Maşının arxasından çıxan vaxtı bunu da tutub. Qəlpələr bunu da tutub. Gördüm iki nəfər, ikisi uzanıb. Daha mən də maşında məcburam oturmağa. Oca yer yoxdur. Daha mərmidən qaçmaq üçün də maşın o sürətlə çıxmalıdır oradan, çünki atırlar onlar. Bəlkə də görürlər, görmürlər, oca biz bilmirik onları. Görüb atırlar, belə şey, birinci amma hara gəldi atırdılar, iki gün qabağa da atıblar da. Sırf hərbistəni vururlar biz olduğumuz yeri. Mən çıxandan sonra maşını vurub, iki maşını birdən vurublar. Yanacaq maşınını vurublar həmin hərbisədə, hə. O ağrılar nətər oldu, yəni həmin vaxt ağrı olmadı ki, bir ağrı kəsicidən istifadə elədi. Ağrı kəsici maşına minən kimi, uca ağrılar, yəni nəfəsim gedirdi, amma itirmirdim özümü, deyirdim, heç nə olmayacaq da, öz-özümə heç deyirdim, heç nə olmayacaq, bir dənə çiyindir də, çiyindən adam ölməz ki. Morfin vurdular. Bir dənə vurdular, dedim birini də vur. Uca gördüm bel tərəf, birindən kəsmədi. Gördüm uca bel tərəfdən də qan axır. Hiss elədim ki, arxadan da dəyib, böyrümdən də dəyib. Dalaq tərəfdən deyə. Dedi, olmaz morfini, da özü doldurdu, özüm vurdum özümə morfini. Daha oturub qolumu tutub, maşında da qolumu buraxırsan, qol düşür. Qolunu tutursan, özün düşürsən. Uca məcbursan, daha bir təhər getmə. Ki, bu maşın sürəndə istəyir ki, həm birinci mərmidən qaçmaq istəyir. Mərmi məsafəsini keçəndən sonra bizə baxır ki, görür ölürük, qan itirməyək deyə ona görə biraz da möhkəm sürmək istəyir ki, ölməsinlər, sağ qalsınlar. Mən Füzuliyə çatanda üç iti itirmişdim. Füzuliyə çatanda elə bil ki, yolda mənə dəyişdirdilər maşına. Elə bil ki, ambulansa deyək də, yolda köçürdülər ambulansa. Ambulansa minəndə qan çıxan yerlər zədə şeyləyib uzatdılar, yatdırdılar orada. Ki, bu vəziyyət ağırdı, tez çatmalıdır bu xəstəxanaya.
O bir uşaqlar da o cəkək oturtdurdular maçdan. Füzuliyə çatdırdılar. Daha oradan da özüm durub tenniskaya özüm uzanmışam. İçəri keçirdilər, uca biri paltarımı çıxarıb, bir uşaq jaketimi girir, həkimlər uca tökülüb üstümüzə ki, uca görür ki, vəziyyət ağırdır. Həkimlərə deyirəm ki, həkim, bir kimdir içinizdə böyük nümayəndə, mən əməliyyat edəsi kimdir, mən bu həkimdən danışmaq istəyirəm, mənə deyirlər ki, yat. Sən yat, narahat olma da. Deyirəm ki, yox, bir nəfər həkim gəlsin, mən bir kəlmə söz deyim, yatım da. Deyirlər, yox, yat, nəsə bunlarla biraz əsəbləşdim mən də. Nə gəldi bir həkim, tutdum, dedim, buyur, nə lazım, dedim, əlim işləyir mi, barmaqlar işləyir, üzülüb olsa da, sübük üzülüb olsa da, əlim işləyir, bu əlim yerində olsun, məndə də həyəcan basıb ki, əlimi kəsəcəklər, istərsəməz, sağ olsun, həkimlər kəsməzdilər bəlkə də, prosto insan özü belə fikirləşir, məsəl üçün, mənə düşüncəm onda olub ki, mən yataram, mən ora çıtalar görürüm, əlim işləmir, üzülüb də əlim, ki, qolum. Çiyinimdən kəsərlərdən, məsəl üçün, özüm elə fikirləşirəm. İndi başıma gəlməyib, baxa, birinci dəfədir. Həkim dedi, siz narahat olmayın, dedim, əlimi sizə əmanət edirəm, dedi, sağ olun. Dedim, yarpaqlarda zaten təmizləmişəm içindən, çiyinimdən. Özüm yol gedəndə götürdüm və yarpaqlar zaten tökülmüşdü. Nə bilim, arada bir bomba düşəndə uzanmışıq, amma hər şey yadımda qalmayıb, tam. Dedim, sümüklər də oca gəzəndə, elə bil ki, o şariklər kimi dəyirdi bir-birinə. Dedim, sümüklərdə düşmə qoymamışam. Ovuntu çox idi, qəlpələ sınıq gedirdi. Dedim, narahat olma. Aylanda gördüm, oca qolum əməliyyat olunub. Əməliyyat, qutaran kimi promova çıxardılar papalinə. Papalinə çatdım, sonki gün bu qalan açıq qəlpə deyən yerləri tikdilər. Sonki gündə göndərdilər tip cərrahiyyə klinikasına. Oca bir dənə qəlpə içəridə qalmışdı mənədilər, bir də ayağında. Ortada dedilər, yəni ki, əsas damarın 1 milli məsafəyindən arasına girib qalmışdı. Yəni ki, damarı zədələməyib. Sinəmdən yarmadılar, sağ olsunlar, qarın boşluğundan yarıb götürdülər həmin qəlpəni. Amma ayağımdakı durur. Çıxarılmayacaq, yoxsa? Dedilər ki, ehtiyat toxumanın içindədir, toxumaya girib, deyəmə, çıxarsalar toxumanı zədələyə bilərlər, amma belə incitməyəcəksə, incit olsaydı, irinləyib özü də çıxa bilərdi, tam da içərdə deyil, üzdən. Ona görə o qaldı, onu çıxarmadılar. Valideynləriniz nə reaksiya verdilər? Yaralanma, elə bil ki, yaralanan günü, birinci günü, o yaralanan günü evdən danışmışdım deyə telefonu füzuliyyəçilərdə soruşdular məndən, çünki əşyalarımı yığırdılar. Dedim, söndürün telefonu da qoyun əşyalarımın içinə, qlokun içinə. Söndürdüm telefonu. Gecə açdım, sonki gün. Bakıda açdım telefonu. Açdım, zəng elədim, birinci qaynıma mənim. Qaynımadım, uşaqlara dedim ki, belə yaralanmışam, evin xəbəri olmasın. Birazdan evə zəng elədim, danışdım, necəsiz, nə var, nə yox, oyan buyan. Belə biraz özümə toxtayıb, cümrah səslə danışdım ki, hiss eləməsinlər. Dedim, narahat olmayın, zəng çatmasa da narahat olmayın. Yəni, evdəkilərlə danışıb, söndürdüm telefonu. Yəni də demədim. Axşam üstü yəni qaynımdan danışanda dedi, ucu çoxu bilir, evdəkilər kimsə xəbər eləyəcək. Gəlin, mən deyim evdəkilərə. 8-i, bir gün, qabaq gün yaralanmışam, 9-u gün. Axşamı ucu zəng elədim ki, qaynıma. Dedim ki, deyin evdəkilərə. Amma deyincə qabaq yenə evdəkilərindən danışdım. Necəsiz, nə tərsiz, yaxşısızmı, yaxşı olun. Deyib söndürüb, qaynıma zəng edim ki, evdəkilərindən danışdım, ucu mənə səsimi eşitiblər, dinən. Ki, filan vaxt yaralam, iki gündür belə yaraldı, yüngül yaraldı, tam şey, demək ilə belə vəziyyət belədir, yəni. Sağ olsun, o da başa saldı. Yəni, bu deyəndən sonra evdəkilər zəngəyib danışdım ki, narahat olmayın, yaxşıyam, çeynimdədir, yüngül var bir şeydir, məsəl üçün, əlim qolum yerindədir, ayağım yerindədir, sağ salamatam. İndi necə vəziyyətin müyəxdə? Qol vəziyyət yaxşı deyil, düzündür, sax yaxşı deyil, çünki ucə iki ay, bitir bu, gələn ayın 8-i, 3 ay bitir mən bu dizarov aparatı qoyulan. Bu çiyin yerində deyil. Mən 20 gün bitəndə getmişəm papalinə. Papalini yoxlamaq istədim, dedi, get məzuniyyət bitəndən sonram gələrsən. Yəni ki, göndərişlə. Retkinə salmadılar, dedim, sağ olun. Ağrı yerdə amma. Da çıxıb gəldim, orada da xəstə çox, mən də həkimlər çox qınamıram. Ona görə də da çıxdım, gəldim. Məzuniyyət bitəndən sonram getdim, saldılar retkinə, dedilər ki, çiyinin yerində deyil. Ucəb artıq bir aydır çiyin yerində deyil. Dedim, nətər olacaq, dedilər ki, get iki aydan ya bir aydan gələrsən. İndi mən də bu yaxınlarda getdim, dedilər ki, çiyinin əqiqətən də yerində deyil, ucəb bu problemdir. Həm irinləmə gedir indi qolumda, həm də dəmir çıxmalıdır.
İndi əməliyyat olunmalıyam tərzdən bir də. İndi əməliyyat nə vaxt olunacaq, oca bilinmir. Hələ qılıq sənət sünədində alınacaqdı, bəlkə papalinə getdiyim, ya papalində olunduğum bilmirəm indi, görək nə deyirlər. Əlavə edilməsə edin bir şey varsa, şəhidlərə, qazilərə... Mən birinci növbədə bütün şəhid ailələrin qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir versin. Qazilərimizə Allah kömək olsun. İndi o qabaqda olan uşaqlar da sağ-salamat evinə gəlsin. Onlar da soyuqdadılar. O soyuqda həmişə əskərlərimiz olub bizim. İndi də o özlər olsunlar, fərqinə. Hər kəsin bir qisməti var. Birinə şəhidliyi qismət olunur. Birinə yaralanmaq qismət olur, birinə də soyuqda qalmaq qismət olur. Soyuqda qalanlar, bəzilər fikirləşərlər, yaralanıb getdi, mən ümumiyyətcə 6 gün olmuşam, bayaq da dedim döyüşdə. Elə bilirlər, məsəl üçün, isti yerdə rahat yatırıq. Amma valla yata bilmirək, qardaş. Yenə də yata bilmirək. Nə olsun, döyüş qutarıb, sakitçılıqdır Allaha min şükür, amma yenə də yata bilmirək. Səbirli olsunlar, hər şey yaxşı olar inşallah. Prezidentə də öz təşəkkürümü bildirirəm, öz xalqıma da. Allah canınıza sağ eləsin. Sağ olun. Sağ olun.